2 il öncə maliyyə bazarındakı vəziyyəti tənzimləmək üçün bağlanan valyuta dəyişmə məntəqələrinin çoxu elə bağlıda qaldı. Amma hazırda bu sahədə vəziyyətin sabitləşməsi və qanuna edilən dəyişikliklər exchange-lərin bərpa məsələsini gündəmə gətirir. Məsələ Milli Məclisin komitə iclasında da qaldırılıb. Yaxşı, bu banklar 6-cı, 7-ci günlər bağlıdır. Bayramla bağlıdır. Ha vaxt bu məsələyə tam dəqiq cavab vermək olacaq ki, bu valyuta, bu həm qazancdır, yəni lisenziya olacaq, əlbəttə nəsə pul ödəniləcək. Bundan da başqa, həm deməli, turistlər üçün hasanda olacaq. Ekspertlər valyuta dəyişmə məntəqələrinin açılmamasının səbəbini bu sahədə işləmək istəyənlərin azlığı ilə əlaqələndirir. Çünki bu fəaliyyətlə məşğul olmaq üçün yüksək məbləğdə depozit tələbi qoyulub. Bu da sahibkarlara sərf etmir. Valyuta dəyişmə məntəqəsi açacaq insanlar 5000 manata qədər depozit qoyulması təklif olunurdu. Lakin qəbul edilmiş qərarda bu 50.000 dollar və yaxud da 50.000 manat oldu. Əlbəttə ki, bu da valyuta dəyişmə məntəqəsi açmaq istəyən sahibkarlar, iş adamları üçün heç də maraqlı olmadı. Amma 50.000 manat depozit heç də qeyri-adi tələb deyil. Çünki bu sahədə çox böyük pullar dövr edir və icarədən əlavə də sahibkarın fəaliyyətə başlaması üçün təminat olmalıdır. Eyni zamanda bank fəaliyyətindən fərqli olaraq valyuta dəyişmə məntəqələrinin uzun müddətli fəaliyyətinə zəmanət yoxdur. Bəli, buna görə kifayət qədər xərc çəkməlidir, icarəyə yer götürməlidir, 50.000 manatı depozit saxlamalıdır. Bu da hesab edirəm ki, tamamilə düzgündür, çünki banklardan fərqli olaraq bunların fəaliyyətinin də təminat yoxdur, yəni bu sabahdan fəaliyyətlərin nəticəsində zərər vura bilərlər kimə və s. Bu zərəri bağlamaq üçün bunların hansısa bir pulu gərək olsun. Amma depozit əsas maniyyə deyil, çünki 50.000 manatın olsa belə, Maliyyə Bazarlarına Nəzarət Palatası hələlik bunun üçün müraciətləri qəbul etmir. Səbəb isə valyuta mübadiləsi fəaliyyətinin tənzimləyən bütün normativ xarakterli hüquqi aktların qüvvəyə minməməsidir. Sorğumuza cavab olaraq palatadan bildirildi ki, valyuta tənzimi haqqında qanuna edilən dəyişikliklər qüvvəyə mindikdən sonra lisenziyanın verilməsi üçün müraciətlərin qəbuluna başlanılacaq. Bəs hazırda çıxış yolu nədir? İnkişaf etmiş Avropa ölkələrində ümumiyyətlə valyuta ödəyişmə məntəqələri yoxdur. Çünki hər bir kəsin, hər bir vətəndaşın demək olar ki, bank kartı var. Və bu da Azərbaycanın nağdsız ödəniş sisteminin təkmilləşdirilməsi və bunun inkişaf etdirilməsi siyasətinə uyğundur. Bizdə də gələn turistlərin və yerli sakinlərin əksəriyyətində bank kartları var. Olmayan isə post terminallardır. Daha doğrusu, post terminalların azlığı. Nağdsız ödənişlər artsa, bütün ticarət və xidmət obyektlərində post terminallar quraşdırılsa, nə gələn qonağın, nə də yerli sakinin, nəinki valyuta dəyişmə məntəqələri axtarışına, heç pulu nəqdləşdirilməsinə belə ehtiyac qalmaz.